Dünyada heç nəyə mənimdir demə. Bir zaman o şeylər qalacaq sənsiz. Mənimdir dediğin hər bir əşyanı başqası başqa cür quracaq sənsiz. Ulduzlar yanacaq yenə də ərşdə. Toprağa dönəcək gül də, çiçək də. Yerdə insanlar da göydə günəşdə yenə öz hökmünü verəcək sənsiz. Səni unudacaq bütün cahan da, yaxın dostların da, qohumların da. Sənsiz yaşamaram deyən canan da, gəhgəhə çəkəcək, güləcək sənsiz. Daş qəlbili insanları neynirdin ilahi? Bizlər bu soyuqqanları neynirdin ilahi? Artıqca həyasızlıq olur el mütəhəmmil, hər zülmə dözən canları neynirdin ilahi? Bir dövrədə ki sidq o səfa qalmayacaqmış, bilməm belə doğranları neynirdin ilahi? Məzlumların gözyaşı dərya olacaqmış, dəryaları ummanları neynirdin ilahi? Səyyadı cəfakarda rəhm olmayacaqmış, ahuları ceyranları neynirdin ilahi? Bağın əkinin xeyrini bəylər görəcəkmiş, tox məhməyə dehqanları neynirdin ilahi? İşrə əncbərin, cüc öküzün, yer özünün ri, bəyzadələri xanları neynirdin ilahi? Hökm eyləyəcəkmiş bütün aləmdə cəhalət, dildadəyə irfanları neynirdin ilahi? Ərlər hərə bir qız kimi oğlan sevəcəkmiş, evlərdəki nisvanları neynirdin ilahi? Tacirlərimiz sonyalara bənd olacaqmış, bədbəxt tükəzbanları neynirdin ilahi? Subhanəkə, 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 ya Rəbb! Baxdıqca bu hikmətlərə heyran oluram həm. İllər bayram gəlir, hə? Baxıram dört yana. Hər kim ürəyi sancı basıb. Bükülür qaməti günlən günə xar olur çasıb. Bahalıq piçaq kimi kəsir boğazın ərkəsin. Belə bayramda olar heç. Din bayram gəlməsin. Hələ ki eşildirəm bu millətin vay səsini. Çoxları xəcalətdir saxlayanmır ailəsini. Günlə min ölüm arzu edir görəndə boş süfrəsini. Belə bayramda olar heç. Neynirəm gəlməsini. Hələ ki görür gözüm zibil qabından özünə çörə tapan. Dayağı olmayan insan acından böyrə satan. Neynirik bayramı biz? Hə? De. İstirəm biraz qanam. Belə bayramda olar heç. Belə bayramları mən heç zaman kutlamaram. Heç zaman. Yadınızda saxlayın və unutmayın. Sevginin günü olmaz. Sevin. İlk gündə olduğu kimi sevin. Sevginin zamanı, saatı, saniyəsi yox. Hər gün sevin. Hələ ki vaxt var sevin. Hər gün sevgililər günüdür, sevin. Hələ ki vaxt var. Sevin. Eşkənim, baxmaq zamanla doymayasan eşkənim.